Yevlaxda minik maşını yük avtomobili ilə toquşub. Bir nəfər ölüb, 3 nəfər yaralanıb. Hadisə Yevlax Bərdə yolunun rayonun İrəvanlı kəndindən keçən hissəsində qeydə alınıb. Yük avtomobilinə çırpılan minik maşını zərbənin gücündən yararsız vəziyyətə düşüb. Avtomobildə olan 3 nəfər müxtəlif bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Minik maşınının sürücüsü 69 yaşlı Əmrah Mahmudovsa hadisə yerində dünyasını dəyişib. Hadisə şahidlərinin sözlərinə görə yük avtomobili yolda quraşdırılan radarda təmir aparıldığından dayanıb. Digər yola keçən zaman hadisə baş verib. Minik avtomobili dayanmış yük maşınına çırpılıb. Qardaş, yük fabrikin qavanda, birinci radarın altında yol işçiləri, bu radara baxanlar yola bir dənə znak qoymamışdılar. Yolun ortasında maşını saxlayıblar, 2 dənə də bir 5 metr, 5 metr rezin znaklar qoyublar. Bir dənə sürət həddi azaldan nə 80, nə 70, nə 60 qoymayıblar. Kamaz gəldi, aralda saxladı ki, sireti gəldi. Kamaz keçə, öbürü praviyə gedə, 06 da arxadan gəldi, gəldiyi sürətdən də girdi Kamazın arxasına. Qeyd edək ki, qəzaya düşən Tovuz rayon sakinləri olub. Onlar Beyləqan rayonunda hərbi xidmətdə olan yaxınlarının yanından qayıdan zaman olub. Faktla bağlı araşdırmalar davam etdirilir. Xanım Mircəfərli, Rahim İbrahimoğlu, Dünya TV.